Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Regionline efirdədir. Hər birinizi xoş gördük. Hər həftə olduğu kimi bu gün də Regionline ən aktual məsələlərdən birini müzakirə edəcəyik. Regionline talk show olsunda nədən danışacağıq? Bu gün biz sahibkarlıq fəaliyyətindən danışacağıq və yetəri qədər geniş bir müzakirə olacaqdır burada əyləşən insanlarla bərabər. Amma əvvəlcə onu qeyd edeyim ki, son günlər sahibkarlığın inkişafı Azərbaycanda dövlət səviyyəsində, bax bu sahədə kifayət qədər işlər görülür. Azərbaycan Respublikasının Prezidenti 2015-ci ilin 19 oktyabr tarixində Milli Məclisə sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılması nəzərə tutan qanun layihəsi göndərib. Qanun layihəsinə əsasən 2015-ci ilin noyabrın 1-dən etibarən sahibkarlıq sahəsində aparılan yoxlamalar 2 il müddətinə tamamilə dayandırılacaq. Eyni zamanda Prezident İlham Əliyev lisenziyaların sayının minimuma endirilməsi, lisenziyaların verilməsi qaydalarının sadələşdirilməsi və şəffaflığın təmin edilməsi məqsədi ilə fərman imzalayıb və bu fərmana əsasən bütün bu işlər məhz asan xidmət mərkəzlərinə veriləcək. Bax belə, geniş söhbətimiz olacaqdır, amma əvvəlcə mövzumuzla bağlı süjeti izləyək, davam eləyəcəyik. Dünya təcrübəsi göstərir ki, azad bazar iqtisadiyyatı olmadan sahibkarlıq fəaliyyətinin zəif inkişafı şəraitində heç bir cəmiyyətin gələcək inkişafı ola bilməz. Statistikaya əsasən Azərbaycanda sahibkarlıq subyektinin sayı 649.408 vahid təşkil edir. Onların 36.9% Bakı şəhərində, 63.1% isə regionlarda qeydiyyatdan keçib. Sahibkarlığın ümumi bölgüsünə görə onların təqribən 15%-ni hüquqi şəxslər, 85%-ni isə fiziki şəxslər təşkil edir. Prezident İlham Əliyev də sahibkarlığın inkişafına xüsusi diqqət yetirir. Belə ki, Prezident Nazirlər Kabinetinin 2015-ci ilin 9 ayının yekunlarına həsr olunan iclasındakı çıxışı zamanı sahibkarlara qarşı bəzi problemlərin yaradıldığı mesajını verdi. Yoxlamalarla bağlı çoxsaylı şikayətlər gəlir. Yoxlamaların sayı kifayət qədər çoxdur. Yoxlayan təşkilatlar da sanki bir-biri ilə rəqabətə çıxıblar. Bu da dözülməzdir. Yoxlamaların böyük əksəriyyətin arxasında yenə də maddi təmənnə dayanır. Yoxlayan gəlir, nə yoxlayır, nə yoxlamır, ancaq nəticə itibarilə öz payını alır, çıxıb gedir. Buna da son qoyulmalıdır. Dövlət başçısının fikirləri özünü çox gözlətmədi. Bir neçə gün sonra Prezidentin imzaladığı fərmanın ardından Milli Məclisdə qəbul edilən qanun layihəsi 2015-ci ilin noyabrın 1-dən etibarən sahibkarlıq sahəsində aparılan yoxlamaların 2 il müddətinə dayandırılmasını nəzərdə tutdu. Ümumilikdə yoxlamalar haqqında qanuna nəzər yetirsək görərik ki, yoxlamalar planlı və plandan kənar olmaqla iki hissədə keçirilir. Planlı yoxlamalar demək olar ki, tamamilə dayandırılacaq. Plandan kənar yoxlamalar isə təyin oluna bilər. Yəni, insanların həyat və sağlamlığına, dövlətin təhlükəsizliyinə və iqtisadi maraqlarına mühüm təhlükə yaradan hallar üzrə yoxlamalar keçirilə bilər. Eyni zamanda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən imzalanan fərmanla lisenziyaların sayının minimuma endirilməsi, lisenziya verilməsi qaydalarının sadələşdirilməsi və şəffaflığın təmin edilməsi, sahibkarlıq fəaliyyəti ilə bağlı bütün lisenziyaların İqtisadiyyat və Sənaye Nazirliyi tərəfindən asan xidmət mərkəzlərinə verilməsi nəzərdə tutulub. Bundan başqa vergi məcəlləsində də dəyişiklik edilib. Dəyişikliklərin vətəndaşların və sahibkarların fəaliyyətinə müsbət təsiri ilə yanaşı, dövlət və bələdiyyə büdcələrinin daxil olmalarının artmasına səbəb olacağı da bildirilir. Belə ki, ticarət və iaşə obyektləri illik dövriyyəsi 120 min manatı keçdikdən sonra 18% əlavə dövlət vergisi deyil, 6-8% sadələşdirilmiş vergi ödəyəcəklər. Bəli, izlədik. Bu sahədə, sahibkarlıq sahəsi də Cənab Prezidentin birbaşa diqqət qayğısı sayəsindədir. Diqqət qayğısı ilə əhatələnibdir. Bugünkü ekspertlərimiz kimlərdir? Onlarla hər birinizi tanış eləyim. Vaqif Həsənov Mingəçevirdə sahibkarlığın inkişafına dəstək İctimai Birliyinin sədri. Vaqif mənim, xoş gəlmişsiniz. Xoş gördük sizi Regionline talk show-sunda. Növbəti qonağımız Vüqar Mikayılov, texniki elmlər doktoru, professor. Vüqar mənim, xoş gördük sizi, xoş gəlmişsiniz. Məsim Abadov, iqtisadçı və bugünkü növbəti ekspertimiz Etibar Kərimov, sahibkar. Etibar Kərimov, xoş gəlmişsiniz. Sizi də xoş gördük. Auditoriyada kifayət qədər mən əvvəldə də qeyd etdiyim kimi bu sahədə çalışan insanlar, əyləşiblər yeri gəldikdə hər biri haqqında məlumat verəcəm. İlk olaraq
Məsələn, mənim sizinlə başlayaq söhbətimizə. Sahibkarlığın inkişafı ümumiyyətcə ölkə büdcəsi üçün konkret olaraq hansı təsir göstərir? Ölkə üçün hansı xeyri verir? Hansı təsirlər olur? Buyurun. İlk növbədə onu qeyd edək ki, Azərbaycan müstəqillik əldə edən gündən sahibkarlığın inkişafı, özəl sektorun inkişafı hələ ulu öndərimiz Heydər Əliyevin diqqətində olmuşdur. Heydər Əliyev cənabları bu sahəyə böyük diqqət ayırmışdır. Və hətta hamımız yanınızdadır ki, Azərbaycanın o çətin vaxtlarında o bütün sahibkarlara, hətta Azərbaycandan kənarda olan sahibkarlara, iş adamlarına müraciət elədi. Sərmayə yatırmaq, yerli özəl sektoru, biznes artırmaq üçün belə bir müraciət eləmişdi. Və o müraciətin yaxşı əksədası olmuşdu və bir çox sahibkarlar burada öz işlərini qurmuşlar və iş quran yeni başlayan sahibkarlara dəstək olmuşlar. Sahibkarlığın inkişafı o kiçik və orta sahibkarlıq deyək, bu iqtisadiyyatın belə deyək əsas gəlir mənbəyidir və məşğulluq sahəsində ən çox məşğulluq yaradan sahələrdən biridir. Çünki onlar adətən yerli, lokal şəraitdə olur və orada yerli, yaxın ərazidən olan insanların işlə təminatını və xüsusən də həmin ərazilərə yaxın olan kənd təsərrüfatı məhsullarının və digər sənaye məhsullarının emalının təşkilini və belə deyək, artırılmasını təmin etmiş olur. Bu istiqamətdə Azərbaycan dövləti, Azərbaycan hökuməti bir çox işlər görmüşdür və yeniliklər addım atmışdır. Məsəl üçün, bir pəncərə sistemi. Vaxtı ilə sahibkarların yadındadır ki, bir neçə illər bundan əvvəl tutaq bir müəssisə açmaq üçün, bir məhdud məsuliyyət cəmiyyət açmaq üçün bir neçə qapını döymək lazım idi, bir neçə quruma müraciət eləmək lazım idi. Bunlardan günlər, aylar gedirdi, gözləmələr və bunlar da cənab prezident öz çıxışında qeyd etdiyi kimi müxtəlif neqativ hallara yol açırdı. İlk addım olaraq o bir pəncərə sistemi ərazi vergilər idarəsində bir dəfə müraciət etməklə qalan bütün orqanların belə deyək, işləri orada görülməklə o şirkətlə açıb fəaliyyətə başlaya bilərdi. Bu özü bir həmin o asan xidmətin ilk addımı idi ki, buna vaxt etmişlər. Və sonradan da getdikcə bu sahədə olan belə deyək ki, irəliləyişlər, bu sahədə olan çətinliklərə, sahibkarlara kömək etmək üçün atılan addımlar da sonda gətirib asan xidmət kimi bir gözəl bir xidmətin açılmasına və baxmayaraq ki, bu şəraitlərdə yenə olan o neqativ xoşa gəlməz halların nəticəsi ki, ilin 9 ayının nəticəsi olaraq cənab prezidentin şəxsən özünün səsləndirdiyi fikirlər oldu. Deməli, problemlər çox idi ki, birbaş cənab prezident özü tövsiyələrini verdi. Bu problemlər lokal şəraitdə də, yerli şəraitdə də olmaqla və sözsüz ki, böyük şirkətlərə də, böyük sənayələrə də təsir edirdi. Yalnız, belə deyək də, insancılığa və monopolizmə xidmət edirdi. Amma sahibkarlıq üçün, kiçik sahibkarlığın inkişafı üçün, azad rəqabət yaratmaq üçün, sağlam rəqabət yaratmaq üçün mani olurdu, əngəllər yaradı. Çox, belə deyək, aktual vaxtında səsləndirən fikri buydu ki, yoxlamalar. Cənab prezident öz çıxışına dedi ki, nə qədər yoxlama olar, kim yoxlayır, nəyi yoxlayır, bilən yoxdur. Amma hamısının arxasında maddi, Bir məqsəd var ki, bəli, məqsəd sanki gözəl bir fikir də vurğuladı cənab prezident ki, sanki bunlar da rəqabətə giriblər. Bəli. Kim daha çox yoxlama aparacaq? Buyurun. Qasım müəllim söylədiyi kimi bir pəncərə sisteminin yaranması artıq Azərbaycanda sahibkarlıq sistemi ilə məşğul olan insanların sayının artmasına səbəb oldu. Ancaq bu uzun sürə bilmədi. Yersiz müdaxilələrin sahibkarlara müdaxilələrin olunması, yersiz digər qurumlar tərəfindən, bir neçə qurumlar tərəfindən ki, bu yersiz müdaxilələr olunur, bu müdaxilələr nəticəsində açılan kiçik müəssisələr yenidən bağlanmağa səbəb oldu. Və bu müəssisələrin bağlanması işsizlik probleminə, Azərbaycandakı məhsulların eksport potensialının zəifləməsinə, bildiyimiz kimi eksportun sayəsində bizə valyutalar gəlir. Hətta Sovet dövründə bildiyiniz kimi qida məhsulları demək olar ki, neftdən sonra ikinci sektoru təşkil edirdi ki, qida məhsullarından gələn gəlir demək olar ki, neftə bərabər idi. Belə ki, bir təcrübə götürsək, İspaniyanın məhsulları Sankt-Peterburqda Azərbaycanın daxilindəki satışından demək olar ki, 20-30% ucuz təklif edir Rusiya. İspaniya əgər bizdən ucuz təklif edirsə, bu yersiz müdaxilələr nəticəsində nə qədər ki müdaxilələr olur, bunlar məhsulun maya dəyərinin qalxmasına səbəb olur. Məhsulun maya dəyərinin qalxması isə
istər istəməz bizim eksport imkanlarımızı zəiflədir. Yəni biz eksport eləyə bilmirik. Aydındır. İstəyirəm, Laqman, sizinlə davam elətdirək. Sahibkarlıq obyektlərində aparan yoxlamaların dayandırılması məsələsində bir qədər sizinlə danışaq. Ümumiyyətlə, bu məlum fərmanından sonra ölkə başçısının sahibkarlıq subyektlərində yoxlamaların dayandırılması sahibkarlar arasında heç şübhəsiz ki, müsbət qarşılanıb. Bu, gələcəkdə də sahibkarlıq subyektlərinin inkişafına öz müsbət nəticəsini göstərəcək. Bu, heç şübhəsizdir. Yəni, biz bu yoxlamaların ölkə başçısının qeyd etdiyi kimi həddindən artıq çox olması sahibkarları öz məcburi qaydada qoyurdular ki, sahibkar öz fəaliyyətini dayandırsın və öz işindən çəkilsin. Bu yoxlamaların dayandırılması bu o demək deyil ki, sahibkar öz başına iş görəcək. Yəni, dövlət rüsumunu ödəməyəcək, müəyyən rüsumları ödəməyəcək, vergisini ödəməyəcək, qayda qanundan kənarda olacaq. Xeyr, mənə elə gəlir ki, sadə sahibkar həmişə razıdır. Məsəl üçün, biz bugün işləyirik, məhsul sahibiyyəsiyik, 2% sadələşmiş vergi deyilən bir şey var. Bu, hamı üçün əl çatan bir vergidir. Bunu çox asanlıqla ödəmək olur. Yəni, bu problem yaratmır bizdə. Amma yersiz yoxlamalar dedikdə, siz təsəvvür edin ki, bir kvartal ərzində, ilin sonuna yaxın, bax, bu son kvartalda, 4-cü kvartalda bu yoxlamaların sayı həddindən artıq artır və onlar müəyyən şərtlərlə daxil olur müəssisələrə. Yəni, gəlmişik yoxlamalara, birinci, sizdə bu nöqsan var, 400 manat cərmədir. Son zamanlar belə bu yoxlayıcı orqanlar arasında belə bir tendensiya yaranıb ki, hə, biz cərməni artırdıq, sahibkarı ağıllandıracaq, onu nizama-intizama dəvət eləyəcək. Belə bir şey, evdə görürsən bir uşaq təcəlli eləyir, ona bir əlin arxasından vursan ki, uşaq eləmir. Görürsən, bu uşağa təsir eləmir bu. Yeni öz bildiyindədir bu uşaq, şuhluq eləyir. Amma bunu görürsən ki, digər vaxt ana yaxınlaşır, deyir, oğlum eləmə belə, çox mülayim şəkildə, mədəni şəkildə uşağı başa salsan və uşaq bunu etmir. Sahibkarın çoxlu problemləri var. Bu, daimə də diqqət mərkəzindədir, ölkə başçısında, digər qurumlarında. Yəni, bunu artırmaq lazım deyil. Sahibkarlar müəyyən təbliğatla, yəni marifləndirmək işinə yaxınlaşmaq. Marifləndirmək işinə toxunacaq xüsusilə, onun ən vacib, bütün işlərin əsasında ilə marifləndirmə dayanır. Bəli. Bütün işlərin. Ona da xüsusilə toxunacaq, hansı vəziyyətədə o sola da aydınlıq gətirəcək. Sizinlə davam eləyək, Etor müəllim. Buyurun. Əlbəttə ki, prezidentimizin verdiyi bu sərəncam, bu fərman çox yerinə düşdü. Bu mənada yerinə düşdü ki, müəllim qeyd etdiyi kimi sahibkarlar həddindən çox yersiz yoxlamalarla rastlaşırdılar. Yəni, bu yoxlamaların haradasa bu axırda, bu dayandırılması haqqında, bu fərmanın verilməsinə gətirib çıxaran səbəblər oldu. Yəni, dəfələrlə möhtərəm prezident Nazirlər Kabinetinin iclasında, sahibkarlarla görüşdə, ictimaiyyətlə görüşdə dəfələrlə vurğuladı ki, yersiz yoxlamalar dayandırılsın, lazımsız yoxlamalar müdaxilələrə yol verilməsin, sahibkarlığın inkişafına dəstək, kömək ifadə eləmişdi. Amma görək bundan nə nəticə çıxarıldı? Demək olar ki, heç bir nəticə çıxarılmadı və axırda dövlət başçısı məcbur olub fərman imzaladı ki, qanun şəklinə saldı ki, 2 il müddətinə moratorium qoyuldu ki, heç bir sahibkarlıq subyektində yoxlama aparılmasın. İndi bunu verdilər asan xidmətə, yəqin orada kriteriyalar göstəriləcək ki, bu kvadraturada olan, içində bu soyuducusu olan, bəli bunlar vacib şeylərdir. Bu meyarlar olmalıdır, qanunda var. Amma istəsən bu qanunu başa salarsan, orada ona köməklik göstərərsən, şəffaf şəkildə deyərsən ki, sahibkar lisensiya üçün pul ödəməyin əksinə deyil. Ya texniki şərt almaq üçün sahibkar pul ödəməyə protiv deyil, yəni əks deyil. Əks deyil. Amma bilməlidir, bu şəffaf şəkildə olmalıdır ki, bu lisensiyanı bu sahibkar istəyirsə, bunun dövlət rüsumu budur, bu dövlət rüsumunu ödəməlidir, bu lisensiyanı da almalıdır. Amma gəlin görək, bizim sahibkarlar gedib həmən bu lisensiyaları alabilirdilər. Alabilmirdilər axı. Bəli, müəllim, Nəsib müəllim qeyd elədi ki, bir vergilər naziri, məsəl üçün, bir dənə o vergi ödəyicilərinin qeydiyyata alınmasını onlayn qaydada ya vahid pəncərə şəklində elədikdən sonra hamı bilir ki, bu 10 gündən, 20 gündən çəkən məsələlər bir gün içində həll olur. Ya elə onlayn vəziyyətdə bunlar həll olur. İndi lisensiyaların verilməsi möhtərəm prezident qeyd eləyib, çox gözəl bir şeydir. Yəni, sahibkarlar bu lisensiyaları almaqda çox çətinlik çəkirdilər. Mən əleyhinəyəm hansısa sahibkarın işlətdiyi təbii qazın və ya elektrik enerjisinin pulunu verməməsinə. Bəli, o sahibkar onun pulunu ödəmirsə, onun işıq təminatı, qaz təminatı dayandırılmalıdır.
Təbii ki, dövlət həmən şirkətlər buna xərc çəkirlər, onun maya dəyəri var, onların özünün işçiləri var, onların əmək haqqı verilməlidir. Amma gəlin görək, bunlar hansısa bir istehsalçı ilə gedəndə bunlar üçün maraqlı olur ki, həmən istehsalçı ayda nə qədər işıq pulu ödəyir. Gəlirlər obyekti, biz istehsalla məşğuluq. Maraqlanmırlar ki, bugün mən onlara ayda 1200-1300 manat işıq pulu ödəyirəm. Baxırlar ki, hər şey sayğaç qaydasında, hər bir şey qaydasında. Bunlar çalışırlar ki, ayrı bir texniki nəsə orada bir nasazlıq tapılır. Yəni, belə şeylər sahibkarların yersiz vaxtını aparır. Sahibkar pulunu ödəməlidir, ona aid olan nəyinsə rüsumunu ödəməlidir, gedib öz işi ilə məşğul olmalıdır. Amma sahibkar qoltuğunda papka o sənədi düzəldir, bu sənədi düzəldir, onun dalınca qaçır, bunun dalınca qaçır. Bunlar heç bir meyara sığmır axı. Doğru. Qaldı ki, müəllim vergini əlaqədar dedikdə, mən orada bir şey eləmək, yəni sahibkarlar təklif verərdi ki, məncə hamının ürəyində olacaq. Sadələşmiş verginin limit qoyulan hansı ki, o 120 min manat, bugünkü reallıqda çox aşağı bir rəqəmdir. Yəni, vergilər naziri yəqin ki, bunu nəzər alacaq. O tikinti ilə əlaqədar verilən fərman çox gözəl oldu. Dəyişiklik vergi məcəlləsinə ki, yəni, bayaqdan vergi, o tikinti dikən şirkətlər, hansısa bir vergidən ötəri sənədlər lazım olurdu onlar üçün, məsəl üçün, işlətdikləri sənədləri. Amma indi konkret rəqəm müəyyən olundu ki, hər kvadrat metriyə qədər bu qədər vergi ödənməlidir. Deməli, bu qədər problemlər yaşanır. Bəli, yəni çox sadə şəkildə, yəni sən bina tikirsənsə, bunu hər kvadratına qədər pul ödəyəsən. Da bu sənəd dalınca qaçmayacaq, o malın sənədini tapın, bu malın sənədini, hər bir mala sənəd verilmir. İndi sadələşmiş vergiyə də müəyyən olmuş o 120 min manatlıq məbləğ, nə olar ki, bunu artırın, sahibkar da satdığın 2%-ni yenə sizə versin də. Aydındır. Üzr istəyirəm. Elə bütün bu çatışmamazlıqları görərək Azərbaycan Respublikası Konstitusiyasının 109-cu bəndinin 19-cu maddəsini nəzərdə tutaraq Respublika Prezidenti 2013-cü ildə də bu haqda bir qərar verdi. O dedik ki, bir pəncərə sistemi, həmin sistem yarandı 2013-cü ildə 2 iyul tarixli 7.